Salam. Hər kəsə məlumdur ki, bu gün Azərbaycan hakimiyyətində hər bir nazir, Nişatdan Kənar özü üçün bir dənə civi saxlayır. Bəli, və o civiyə də milyonlar buraxır. Milyonlar buraxıb ona bahalı maşınlar, villalar alır. Və həmin o nazirlərdən biri də bu gün Rövənə qabudlayıbdır Socar prezidenti. Rövənəyi hər kəs tanıyır, onun necə şərəfsiz, biqeyrət olduğunu hamınız bilirsiniz. Bu gün isə onun saxladığı Həmin o TV-dən danışacam. O civi kimdir? Ekranə yaxın otur. Videonu bəyən, paylaş. Könül Nurlayeva. Bəli. Könül Nurlayeva kimdir və necə tanış olur Rövnəqtdən? Hakimətin təşkil etdiyi çişkili pulunların yulması tədbirlərində Rövnəqlə tanış olan və Rövnəqin qarmağına ilişən Könül Nurlayeva 1985-ci il dekabrın 1-də Bakıda anad olur. Və O zamandan Rövlənklə tanış olduqdan sonra başlayır həmin bu könlünün həyata dəyişməyə. Hətta elə təsadüf elə olur ki, zaman çərxi fələk dönür və Rövnək Abdullayev Dindin nə nədir, bunu dindin eləyəcək. Dindin qarşılığında bunu hətta gətirib deputat eləyir. Və deputat olduqdan sonra sözsüz ki, xalqın gözündə reytinq qazanmaq lazımdır. Reytinq qazanmaq üçün nə ilə məh lazımdır? Azərbaycanda kasıbdan çox nə var? Gedirsən kasvın evlərinə, güya yardım edirsən, 5-10 manat verirsən və şəkillər, videolar çəksən və həmin şəkilləri, videoları gətirsən, yerləşdirsən internetdə. Hətta buna görə o kasıb, kasıb xalqın nümayəndələri sənə bir əl də çalırlar ki, baxın, halal olsun, könül, Cönül xanım gəldi bizə, yardım elədi. Bəli, dəyərlən vətənlər. Sən də hələ yat Azərbaycan Görürsüzmü? Bu gün Rövnəq Abdullayev öz halalarvadı, becomota oxşayan, filə oxşayan, sözsüzcü onu bəyənməz. Özünə bir yeni, cavan, gəlin qız lazımdır. Axı ah, Rövnəq məmurdur, nazirdir. Elə isə nə eləmək lazımdır? Milyonlar, milyonlar verməli lazımdır ki, nədir-nədir bu qız özün yığılsın. Mən də bu qızı dindin eləyəcəm. Ey əl vətənlər, sən də yat, bir çəkə çürəyə sürünməyə məhkum olmuş xalq, sən hələ yat. Römən Qabdullayevlər də belə xayışlara milyonlar buraxsın, deputat eləsin, халqın milyonları hesabına. Səsini çıxar Azərbaycan xalqı, susma. 7 may mitinqa çıx. Haqqını tələb elə.